Azərbaycanda böyrək xəstəliklərindən əziyyət çəkənlərin sayı artıb. Xroniki böyrək çatışmazlığından əziyyət çəkənlər üstünlük təşkil edirlər. Akademik Cavadzadə adına Respublika Klinik Uroloji Xəstəxanasının böyrək köçürmə şöbəsinin müdiri Şahlar Nəsirov deyir ki, ölkədə böyrək xəstəlikləri cavanlaşıb. Bizim klinikada 49 xəstəyə canlı donordan böyrək köçürmə əməliyyatı həyata keçirilmişdir növbədə olanların sayı isə 100-dən artıq xəstə böyük köçürmə əməliyyatını gözləyir və digər izlədilər bu xəstələr fon 5 ildə 1 nəfər xəstədə böyük köçürülməmətdən sonra ölüm baş vermişdir. Azərbaycanda 10 minə yaxın adam böyrəy xəstəliklərinin əziyyət çəkir. Onlardan 3100-ü hemodializ seanslarına cəlb olunub. Gəncə, Şəmkir, Ağstafa, Tovuz bölgələrində xəstəliyə daha çox rast gəlinir. İndiyədək ölkə ərazisində 732 nəfərə canlı donordan böyrək köçürülüb və onların dərman təminatını dövlət öz üzərinə götürüb. Şahlar Nəsirov bildirib ki, canlı donordan böyrək köçürmə əməliyyatlarının müvəffəqiyyət faizi dünyada 95-97 faizdir. Azərbaycanda isə 92-95 faiz arasıdır canlı donorla yanaşı məyitlərin orqanlarının köçürülməsi də Azərbaycan da müzakirə mərhələsindədir. Çox saydı insanlarımızın böyük e, nəqliyyətlərinə ehtiyacı var. Buna görə də artıq bu məsələ həm e, Səhiyyə Nazirliyində, həm də Nazirlər Kabinetində bu məsələ artıq müzakirə obyektidir ki, Azərbaycan da e, deməli məyit bölərlər orqanlarının da köçürülməsi prosesində e, deməli təkan verilsin. Fares Babayev bildirib ki, tibbi nöqteyə nəzərdən səhihddə belə əməliyyata keçmək üçün heç bir problem yoxdur. Yeganə məsələ ictimai şüuru formalaşdırmaqdır. Sürəyəquliyeva Taley Mahmudov CBC